Salam hər kəsə, hər vaxtınız xeyir olsun. Bu gün sizə yeniliklər haqqında məlumat vermək istəyirəm. 21-ci Birin, əsrdə bizə lazım olan bacarıqlar, bəlkə ki, "Time" kitabında, tənqidə düşünmək idi, məntiqi düşünmək idi, yaradıcı düşünmək idi, problem həll etmək idi. Əlavə təsirləri nəzərə almadan doğru qərar vermək idi və texnologiyalara, texnologiyalardan sərbəst istifadə etmək, müştəqə öyrənmək idi. Amma hal-hazırda yeni təlim kitabına əsasən artıq bu bacarıqlar biraz daha genişləndirilmişdir. Hər bir, e, belə deyim, təsnifatın öz bacarıqları əks olunmuşdur. Öyrənmə bacarıqları tənqidi düşüncürdür, yaradıcı yanaşmadır, əməkdaşlıqdır, ünsiyyətdir. Savadlıq bacarığımız informasiya savadlığı, media savadlığı, texnologiya savadlığı. Həyati bacarıqlarımız isə çeviklikdir, liderlikdir, təşəbbüskarlıqdır. <coughs> üzr istirəm. produktivlikdir, sosiallıqdır. Deməli öyrənmə bacarıqlarından başlayaq. Tənqidli təfəkkür nədir? Tənqidli təfəkkür bir şey ancaq mənfi münasibət bildirmək deyil. Yəni tənqid deyəndə ki, insanlarla ağlına o deyə gəlir ki, yəqin ki nəysə münasib mənfi münasibət bildirmək. Amma xeyr, təbii ki də tənqiddə təfəkkür qarşısında yazdığım kimi fikri arqumentlərlə sübutə gətirmək, bir şeyi qiymətləndirmək, bir şeyi dəyərləndirmək, bir şeyə öz münasibətimizi, öz yanaşmamızı bildirməyimiz deməkdir. Amma əsaslı dəlillərə əsasən tənqid etmək. Məsələn, mən bu geyimi bəyənmədim. Sənə yaraşmayıb. Niyə yaraşmayıbdı? Onu arqumentlərlə, sübutlarla dilə gətirməliyəm. Məsələn, tikişini bəyənmədim və yaxud da ki, onun rəngini bəyənmədim. Onun səndə duruşunu bəyənmədim. Bunların hər biri tənqiddə təfəkkürün məhsuludur, çünki söylədiyi fikrin arxasını qura bilmək qabiliyyəti var. Yəni arqumentlərlə, arqument birişi sübuta yetirən dəlil deməkdir. Arqumentlər gətirə bilər. Yaradıcı yanaşmamız isə kreativ kreativlik deməkdir. Nə yəni fərqlilikdir gedi standart yanaşmaqdır, e, fərqli bir məhsuldur. Buların hər biri yaradıcı yanaşmamıza aiddir. Yəni yenilik. Tutaq ki, e, hər hansı bir məsələyə dair öz yeni bir fikrini söyləmək. Hamı, hər kəs ə eyni fikri söyləyərkən standart yanaşma göstərərkən sən qeyri-standart yanaşma göstərə bilirsənsə artıq sənin yaradıcı yanaşmandan irəli gələn bir şeydir. Əşyalardan qeyri-adi formada istifadə etmək yenə yaradıcı təfəkkürün məhsuludur, yaradıcı yanaşmanın göstəricisidir. Yenə nə ki fərqlidirik, design layihə varsa bunların hər biri yaradıcı yanaşmamıza aiddir. Əməkdaşlıq isə <coughs> Əməkdaşlıq yoldaşlıq edə bilməkdir, qrupla işləyə bilməkdir. Həmçinin qrupla işləyən zaman başqasını dinləmək, başqasının fikrinə hörmətlə yanaşmaq əməkdaşlıq bacarığımıza aiddir. Yəni bu insanlar qrupla işləməyi sevir, komanda işinə hörmət edir, başqasının fikrinə hörmətlə yanaşır, başqasına qarşı hümanistdir. Bu insanlar əməkdaşlıq bacarığına gərilmiş insanlardır. Ünsiyyət əlaqə qura bilmək bacarığıdır. Yəni bu da <coughs> başqa insanları həm dinləyib anlamaq, başqa insanlarla həssas ünsiyyət qurmaq, nitqindən düzgün verbal və yaxud da qeyri-verbal şəkildə istifadə edə bilmək hər biri ünsiyyət bacarığımıza aiddir. Savatlıq bacarığımızı isə İnformasiya savadlığı, media savadlığı, texnologiya savadlığı da öz əksini tapmış olur. Savadlıq bacarığımızda olan informasiya savadlığımız informasiyanı qavramaq və ondan istifadə etməyi tələb edir. Belə ki, mən bir məlumatı öyrəndim, onu emal etdim, yəni onu həyata keçirəm daha yaxşı qavramış olaram. Şagirt bir düsturu öyrənən zaman, onu informasiyanı qavradı, onu başa düşdü və ondan da istifadə edirsə, deməli bu onun informasiya savadlığından irəli gələn bir məhsuldur. Media savadlığımız, sosial mediadan istifadə edən insan beləgə yəqin ki çox olar. Yəni hər kəs demək olar ki, sosial mediadan istifadə edir. Amma media savadlığı başqa bir şeydir. Yəni sosial media savadlığı olmayan insan Ə sosial şəbəkələri lazımsız işlər üçün istifadə edir. Yəni media savadlığı olmayan insan dəqiq olmayan fikirləri paylaşır, düzgün olmayan məlumatları yayır. Ə medianın mənfi mənfi münasibətlər üçün, məxfi işlər üçün istifadə edir. Məsələn, kibir buling törədir. Yəni sosial şəbəkələr vasitəsilə sosial şəbəkənin mənfi münasibətdir. Mənfi ə, işlər üçün istifadə edir. Başqası ilə mənfi münasibəti varsa, onun əleyhinə istifadə eləyir. Yəni lazımsız şəkildə istifadə edən insan deməli media bacarığına sahib deyil. Texnologiya savadlığı, texnologiya savadlığı da belə bir şeydir ki, texnologiyadan istifadə edən ə, media savadlığı kimi texnologiya savadlığı da təbii ki, vacibdir. Nəyə görə? Çünki bir abituriyent Gününün yarısı hissəsini kompüterin qarşısında bir film izləyərək keçirə bilməz. Miqə hazırlaşan insan gününün yarısını, yarısını WhatsApp üzərində keçirə bilməz. Yəni mən miqə hazırlaşıram, oturum bütün günə WhatsApp-da kimənsə mesajlaşım, kiməsə Instagram-da şəkil atım. Demirəm bunlar olmaz, təbii ki də olmalıdı. Sadəcə məqsəd yönlü şəkildə edilməyən işlər və bekar çılıqdan lazımсыз ə belə deyim ehtiyac duyulmayan bir şəkildə istifadə etmək təbii ki, də, texnoloji savadlılığın olmamasından irəli gələn bir şeydir. Çünki texnoloji savadlıqda istifadə edilən texnologiyalar məqsəd yönlü istifadə edilir. Yəni bir insanın texnologiyaya qarşı savadlılığı yoxdusa, deməli ancaq ondan lazımsız şəkildə istifadə edəcək. Məsələn, abituriyentdə İndi bir dənə nə isə görüb də bir söz görüb də onu araşdırıb tapmaq istəyir mənasını. Görür məsələn internetdən baxmağa görür ki, artıq Instagramdadır. Görür ki, ancaq YouTubedadır. Deməli texnolo texnoloji savadlığı yoxdur deyə. Ondan irəli gələn bir şeydir də, bu insan düzgün istifadə edə bilmir. Həyatı bacarıqlarımız isə çevikliqdir, liderlikdir, təşəbbüskarlıqdır, produktivlikdir və sosiallıqdır. Deməli çeviklik nə deməkdir? Qərar vermək. <coughs> Məsələn, ə, işi şəraiti vaxta uyğun şəkildə dəyişə bilmək. Bir də bir şey deyim, tədbir ol았다. Mən tədbirə hazırlaşıram. Şeirim var. Bu şeiri danışmalıyam və ya vaxtdakı hər hansı bir şagird şeiri danışmalıdı, görürük ki, 2 günü var. Bu şeir də çətin bir şeir idi. 2 gündə ezbərlənəsi, danışlası bir şeir deyildi. Vaxta uyğun şəkildə dəyişir o şeydi. Məsələn, onun vaxtı bu qədərdi. Çevikliyi göstərir. Bilir ki, o bunu hazırlaya bilməyəcək. Ona görə də çeviklik göstərir. Tədbirə yaxın şeiri əzbərləmeyərək məyus olmaqdansa, dəyişir şeirinin daha asan, daha rahat şeirdə istifadə edir. Daha rahat şeir seçir özünə və ona uyğun şəkildə də hazırlanmış olur. Yəni vaxta və şəraitə uyğun dəyişdirir fikrini də. Bu hər hansı bir şey ola bilər. Bu insanlar əgər qərar qəbul edə bilirsə, prioriteti seçə bilirsə, əsasını seçə bilirsə, çevikliyi var. İşi şəraitə və vaxta uyğun şəkildə dəyişə bilirsə, onun çevikliyi var. Liderlik qab qabiliyyətimizdə, yəni bacarığımızda, komandanı motivasiya etmək və irəli aparmaq kimi məsələləri özündə əks etdirir. Hər sinifdə mütləq ki, ən azından bir dənə uşaq liderlik qabiliyyətinə, bacarığına sahib olmuş olur öz işlədiyi qrup həmişə motivə edir, yəni motivasiya verir öz qrupuna. Öz qrupun hər daim irəli aparmaq istəyir. İnformasiya mübadiləsi mərhələsində hər daim istəyir ki, fikirləri bu irəli sürsün. Yəni bu insan ə, sırf lider olmaq üçün gəlib dünyaya. Deyir ki, ancaq mən istəyirəm qrupda lider olum, həm şey istəyirəm ki, seçiləm insanlardan. Başqasıyla da yaxşı münasibət qurmağı bacarır. Yəni insanları manipulyasiya etməyə bacarır, yaxşı empatiya qura bilir. Bu liderlik qabiliyyətinə sahib olan insanlar. Təşəbbüskarlığımız isə fəaliyyətin daha səmərəli olması üçün plan və strategiyaları irəli sürməyə təşəbbüs etməkdə özünü biruzə vermiş olur. Səhili izam var ki, bu insanın fikirləri hər bir fəaliyyətdə lazım olur. Hər hansı bir şey görməmişdən əvvəl insan düşünür ki, görəsən ondan danışım. O mənəcə daha yaxşı bilər. Onunla bir məsləhət aparım. Bu insanlar yaxşı bir təşəbbüs irəli sürə bilər. Hər hansı bir işi qurmaq istəyəndə, məsələn, özüm üçün yaxşı bir iş düşünürəm və bilmirəm necə ediyim, nəyədən başlayım, hansı yoldan başlayım. Bu təşəbbüskarlığa bacarığı yaxşı olan insanlar artıq bidir ki, nəy necə etmək daha yaxşı olar. Bir strateji irəli sürə bilər. Yəni bu insanlar da demək olar ki, yaradıcı yanaşmaya sahib olan insanlardır nisbətən. Produktivlik də vaxtın düzgün idarə edilməsidir. O qədər belə savadlı insanlar, o qədər məşğul olan insanlar var ki, vaxtını düzgün idarə edə bilmir. Ona görə də işinə çatdıra bilmir, işlər də yığılıb qalır. Yəni ürəyincə heç nəyə çatdıra bilmir, çünki vaxtı düzgün idarə edə bilmir. Ətrafımıza baxsaq çox böyük işlərə nail olmuş insanların da 24 saatı var. Yəni digər insanların da 24 saatı var. Yəni düşünmək lazımdır ki, görəsən mən nəyi doğru etmirəm ki, vaxtımı düzgün belə bilmirəm. İşimi düzgün çatdıra bilmirəm. Produktiv insan nizamlı, intizamlıdır. Vaxtını düzgün vaxtı düzgün idarə etməyi bacarır. Yəni bu insanlar ə, həm vaxtından səmərəli istifadə edir, həm nizamlı, intizamlıdır. Nə eləyəcəklərini bilirlər. Ona görə də hər işdəri demək olar ki, bu insanların doğru gedir. Sosial loq qabiliyyəti olan, bacarığı olan insanlar da mənafi maraq üçün qarşılıqlı əməkdaşlıq qururlar və sosiallaşırlar. Məsələn, <coughs> bildiyimdə sizə mağazada işləyən hər hansı bir insan mütləq ki müştəridən xoş rəftər eləməlidir. Bunu həm də müdirllər tələb edir, niyə? Çünki onun həm öz mənafeyi var, həm də ki qarşısındakı insan üçün bunu etməlidir ki, insan xoş rəftər görsün. Bu şəftər görən insanda hər hansı bir yerə yenidən qayıdıb gəlməlidir. Buna görə də Mən öz mənfəərimi güdürəmsə, məsələn mən satıcıyamsa, mən insanlarla qarşılıqlı əməkdaşlıq qurmalıyam, onlardan sosiallaşmalıyam, ən azından öz işimin xatirinə. Öz mənfəəəmime görə, öz marağım üçün insanlarla əməkdaşlıq qurmalıyam, sosiallaşmalıyam. Yəni o münasibəti belə olmalı idi ki, o mən məsələn bir satıcıyamsa, mağazadan heç kim qaçmaq istəməsin. Deməsinlər ki, ordakı satıcı bizdən yaxşı münasibət qurmur, yaxşı sosiallaşa bilmir. Ona görə də müştəki Hər hansı bir işdə sosiallıq bacarığımız da olmalıdır ki, işdən əlavə, bizcə insanlarla sosiallıq qurmağı bacarmalıyıq. Yəni bizcə bir münasibətimiz olmalıdır ki, həm öz işimiz yaxşı getsin, həm də ki qarşımızdakı insan da bizim üçün doğru düşüncələrə sahib olmuş olsun.